Dostlar deməli bax yolda belə bir duman var. Birdən elə bilərsiniz ki dumandır, yəni hava dumanıdır. Amma xeyr, hava dumanlı deyil, göz gözü görmür. İndi mən sizə səbəbini göstərəcəm. Mən yaxınlaşırım dostlar. Mən sizə səbəbini göstərirəm. Yaxınlaşırıq. Konkret bax göz gözü görmür. Ekskluziv olaraq, bəlkə də həyatımızda ilk dəfə belə bir şey görürsünüz. Bir dəqiqə yaxınlaşaq. Baxın, baxın, yaxınlaşıram. Yaxınlaşıram. Yolun hər iki tərəfi də bütün tutulub. Baxın dostlar. Dostum deyir, yana Megan almaq istəyirəm. Yana Megan. Baxın dostlar, gedir. Tüstüdüm ona baxın. Arxamız da tüstü gedir. Hamın başına gələ bilər, gülmürəm amma ki. Çox dəhşətli bir şeydir də yəni. Göz gözü görmür. Bura bax, KAMAZ idarə etməyi itirib, KAMAZ abi avarini zad yandırıb. Elə bilər, duman gəlib, reski. Yəni, əməli başı avarini yandırıb, bura baxın dostlar. Əməli başı ciddi-ciddi, yəni qəza şəraiti. Bura bax.